Boğaz boyunlar yetiş şeyhler kardeş. Hamısı birinci karnadır. Özü yetiydi. Buna bakın kardeş, yetik. Doğur yani. Maşallah olsun, buna bak. Kişinin koyunları bu. Həsən kişinin koyunlarıdır kardeş. Həsən kişinin. Həsən kişi özü de buradadır. Yani elə belə koyun değil bunlar hamısı. Bu eynlə gəlmə sortlardır. Maşallah olsun, elə belə şeyler. Bak, görürsən bunları. Bunun hamısı birinci karnadır. Hələ doğmayıb. Doğmayıb kardeş. Hələ kürəyində. Allah ölənlərin rəhmət eləsin ki, belə heyvan saxlamısan sən. Rəhmət eləsin. Tatlı qızıl yelindir. Maşallah olsun, maşallah olsun. Şeyimə bax. Toğlu deyə hələ kardeş. Şeyh dişini hələ vurmayıb. Buy maşallah. Allah bərəkət versin. Kişinin oğlunun heyvanı elə belə heyvandır. Allah taala özü xeyrini versin. Kim istəsə əlaqə nömrəsi yazacağım kardeş. Əlaqə saxlaya bilər. 100 başdır.